sizden yol verin. Kaş olmuyor. Biraz kes. Kaş olmuyor. Rahat ol. Ben bırakacağım. Rahat olmuyor. Amir bırakacağım. Amir keseceğim. İçəri buraxmırlar. Amma bir onlar da səsimizi eşidirlər. O dünyada, ölkə ictimaiyyətində görsün ki, razılaşdırılmış mitingdə mitingə gələnləri qapının ağzında saxlayırlar. Bəli. Bu stadionu doldurub, bundan bəhanə eləyib, qapının ağzında minlərlə insanı buraxmırlar. Qapının ağzında minlərlə insan qalıb, polisdən tələb edirəm. Millətin məclisində, Milli Məclisdə onun təmsilçiləri tartışmalı olduğu bir vaxtda biz burada toplaşıb nəyi müzakirə edirik? Biz onu müzakirə edirik ki, Azərbaycan adında, böyüklüyündə bir dövlətin prezidenti gənc bir uşağı buraxmaq istəmir. Azərbaycan xalqı üçün əhəmiyyətli olan mövzular qalıb bir kənarda, Azərbaycan millətinin diqqəti qalıb bir neçə gənc uşağın və prezidentlə deməli qarşı durmasında. Çox sağ olun. Çox sağ olun. Mövqeyimizi bildirdik. Biz təkrar edirəm, mövqeyimizi bilib, müəyyən edib gəlmişik bura. Ümid edirəm ki, yaxın gələcəkdə lazım olan gələn bu məqamlarda Azərbaycan xalqı öz mövqeyini ortaya qoyacaq da və Azərbaycanı inkişaf yoluna nəhayət ki çıxardacaq. Təşəkkür edirəm. Sağ olun. Bura toplaşmağın əsas 3 məqsədi haqqında danışmaq istəyirəm. Birinci məqsəd Mehman Hüseynovun timsalında siyasi məhbuslarla həmrəy olmaq, onların apardığı mübarizəyə dəstək olmaqdır. Əziz həmvətənlərim, mən artıq 4-cü dəfədir ki, sizin qarşısında tribunada çıxış üçün çıxıram. Və hər dəfə də sözümü bu sözlərlə başlayıram. Məndən əvvəlkilər və sonraki siyasətçilər bu ölkədəki durumla bağlı sizə hər şeyi anladacaqlar. Mən hər dəfə də deyirəm, mən bugün sizinlə söhbətə gəldim. Çünki mənə elə gəlir ki, mənim mənəvi haqqım çatır ki, mən öz xalqımla bu meydan qarşısında, bu tribunada sizinlə söhbət edə bilim. Təbii ki, ölkədə çox şey pisdir. Amma baxın, demək ki, hər şey pis deyilmiş. Əgər hər şey pis olsaydı, bugün bu meydan bomboş olardı və biz İlham Əliyevi və onun başına yığdığı məmurları sevindirmiş olardı. Dünyada ikinci elə məmur sinifi yoxdur ki, xalqın talıya, xalqın bu günə sala və xalqına belə nifrət eləyər. İndi xalqın nifrəti İlham Əliyev və onun ətrafındadır. Ayrı olsun onlara istifa versinlər. Əgər İlham Əliyev və onun rejimi, onun ətrafı qalarsa, şuarlar dəyişiləcək. Şuar olacaq Qaradağ bizimkidir. Ona Qaradağ bizimki olmasın şuarı irəli gəlmə vətənləri İlham Əliyev və onun ətrafına deməliyik ki, rədd ol, get, bəsdir Azərbaycanı taladınız, bəsdir Azərbaycanı bu hala saldınız. Thank you.
Ancaq bütün qanunları özünüz yazmışsınız. Özünüz yazdığınız qanunlara əməl eləyin. Yazmamışsınız o qanunlarda insanları şərrəmək olar. Qanunlara əməl eləmək lazımdır. Günahsız insanları azad eləmək lazımdır. Və İlham Əliyev, sən gedəcəksən və getməlisən. Buradan sənə səslənirəm. Zəngin, daha özgür, daha güneşli Daha firavan Azərbaycan üçün bəstir Bəstir, yıkır artıq elinlər sürəm Bugün artıq meydanlardasınız Və mən buradan səslənirəm İlham Əliyev Artıq Əla Həzrət xalqın özü meydanlardadır Hazırız Toplaşmışıq bu meydana Deyirik ki Əcəbə Necə olur ki, İlham Əliyevin ətrafında ancaq korrupsiyonerlər, oğrular nazir ola bilir? O xüsusi olaraq yalnız oğrulara mı vəzifə verir, yoxsa onun ətrafına kim gəlirsə oğruya çevrilir? Bugün bu on minlərlə insan bura gəlib tələb etsin ki, siz kimsiniz ki, Şəhid analarını təhqir edirsiniz. Siz kim olursunuz ki, canını Qarabağ üçün qurban vermiş, Qarabağ qazisini yerə çıxıb, kürəyində tullanıb düşürsünüz? Siz kim olursunuz? Siz kim olursunuz ki, Azərbaycanlı uşağın, pensiyonerin, Əskərin, zabitin, işsizin, kasıbın pulunu oğurlayıb Londondakı ofşorlara başlayırsınız. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.